Hər vaxtınız xeyirli uğurlu olsun. Gül həvəskarları salamlayıram hamınızı. Mən bu gülü heç bilmirdim nədir. Yarpağı gəlib çıxmışdı bizə. Baxın belə. Uzun budaqlı yarpaqları var. Sonra mənə YouTube'dan yazdılar. Mən çəkəndə dedilər bu çinar begonyasıdır. Mən bunları suda saxladım. Baxın. Suda kök çıxardıblar. İnşallah çıxartdım bunları. Bastırmaq istəyirəm. Hələ ki gözləyirəm biraz böyüsün. Dəqiq bilmirəm. Necə bastırım, necə eləyim. Bilirsinizsə də mənə yazın mütləq. Gözləyəcəm rəylərinizi. Baxın belə. Bax belə. Təxminən bir 30 santı. Yarpağı da çox böyükdür. Baxın. İnşallah yazarsınız. Görək nədir. Buradaki balıqlarımın yanında çəkirəm. Evimdə balıqlarım var. Baxın. Çox gözəl 7 dənə balığım var. Bugün gül çəkirəm. Güllər aləminə video çəkirəm. Baxın. Burada sırva gülüm tumurcuqlayıb yenidən. Biraz kənardan çəkə bilmədim. Bəli, yaxından görsədim sizlərə. Teleqraf gülüdür. Sonra bax belə. Bunlar balığın üzərində bax belə. Bax qoymuşam setkanı, onun üstünə yığmışam. Bax belə güllərim var. Bir gün bunlar ayrı-ayrı çəkəcəm hamısını sizlərə. İndi bir yerdə çəkdim nəsə. Bax belə. Bu da yarpaq gözəl deyirlər. Biz buna üç rəng gülü deyirik. Baxın. Belə. Burada bunun dibinə əkmişdim. Bitiblər burada. Yəqin xoşunuza gələcək çəkdiyim video tələsik oldu. Ayrı-ayrı əlimdə çatma biraz yuxarıdan çəkdim. Ona görə də üzürlü sayın. Baxın belə. Çox gözəldirlər. Bir qabın içərisində eləsində var. İki gül var. Buna bax. Biraz da balıqları görsədim. Yenidən baxarsınız. Bax, balıqları görün. Balıqlara görə, güllərə görə göz haqqınızı halal edin. Xoşunuza gələrsə də yazarsınız ürək sözlərinizi. Balıqların da, güllərin də nə istəsəniz yazın, cavablayaram hamısını. Bax, belə. Balığımızın qabı çox böyükdür. İçində də 7 dənə balığımız var. Bax, yaxından götürüm. Görün, çox gözəldirlər. Bunlar papuqay balığı deyirlər. Rəngləri dəyişir hərdən deyirlər. Biz də bunları saxlayırıq. Papuqaylarım da var. Papuqaylarımı da çəkəcəm bir gün sizlərə. Yəqin ki, xoşunuza gələcək. Sağ olun, göz haqqınızı halal edin. İnşallah görüşərik.